ailə haqqında danışaq. Hamıya vacib və zəruri bir mövzudur. Hamı üçün. Bugündən başlayaraq inşallah bir neçə söhbət ərzində ailə münasibətləri haqqında danışmaq istəyirəm bu xütbələrdə. Qadının kişinin qarşısında bir stakan su qoyması. Heç bir yerdə o qədər savab görməmişəm ki, qadın getsin, nəsə eləsin, onun savabını qazansın. Onsuz da gündəlik gördüyü işdir, amma şövqlə eləsin, Allah rızası üçün. Yemək qoysun, çay qoysun qabağına. Digər tərəfdən, ər arvatdan narazıdır, arvat getsin, nə qədər namaz qılır, qılsın, qəbul deyil. Hey, ibadət eləsin, gecə namazı, gündüz namazı, nə namazı qılır qılsın. Getsin, öyrənsin o duaları filan. Heç biri qəbul deyil. Fərqi yoxdur, kişiyə qadın bir-birinə zülm eləyibsə, onun əvəzində getsin məsciddə namaz qılmağa, özə bilirsiniz şeytan neynəcək, o namaz bilirsiniz nə gözəl namaz olacaq. Evdə davə eləyib çıxıb, gedir məscidə namaz qılır. Gözünün yaşı bəlkə dayanmayacaq, hallı, gözəl namaz qılacaq. Çünki şeytan nəzərini çəkir onun üzərindən. Nəzər var axı onda, yəni azad buraxır, get ibadət elə. Bir axı indi vəzifəsi ibadət deyil, indi sən məsciddən inirsən, sənin yerin evdə idi, gedib evdə razı salasan qarşı tərəf. Sənin ibadətin bu saat buydu, səni bu saat şeytan məscidə dəvət eləyib. Onun dəvəti ilə gəlmirsən, oturmuşsan, hallı da gözəl namaz qılırsan. Yersiz ibadət buna deyirlər. Öz adam belə deyirlər, evdə dalaşanda namaz qılmağı tutur sonra, namaz qılmaq istəyir. O saat mənəvi məsələlər, bir söz şeytan bəzən deyirəm də bir xeyir işə vadar eləyir ki, vicdanı sakitləşdirsin, insan ayılmasın. Ayətullah Behçəti hamınız tanıyırsınız da, bilirsiniz ki, nə böyük mənəvi məqam sahibidir və xüsusilə də namaza önəm verən adamıydı. Elə danışdığı sözlərdən əsas önəmlilərdən biri budur ki, namazları vaxtında qılın. Həmin o adam dillər namazlarını gecikdirirdi. Hasan görəndə ki, ailədə kimsə narahatdır. Onun ürəyini rahat eləmincə namazı təxirə salırdı. O qədər namaza diqqətli adam. Özü də başa salırdı ki, hər şeydən üstündür bu. Qəlbi əl almaq, ürəyi razı salmaq. Həm kişi qadının, həm də qadın kişiyə qarşı. Rahat təxirə salır bir arif adam namazını biraz gecikdirir ki, bu narazıdırsa, söhbət heç ondan getmir, inanmıram ondan kimsə narazı olsun. O qədər yumşaq insan olub. Yəni, kimsə kimdənsə narazıdır, o məsələni həll eləməyincə ibadətə qalxmazdı. Biz kamillik, saadət axtarışında yoxsa, ən rahat şəkildə ailədə olur. İnsanlara xidmətin savabı çoxdur ya ailəyə, şübhəsiz ki ailəyə. Fərdi ibadətin savabı çoxdur ya ailədə xidmətin, şübhəsiz ki ailədə xidmət eləməyin. Bir daha deyirəm, insanlar cəmiyyətə xidmət eləməlidir, başqalarına faydalı olmalıdır, əlün çatan hamıya kömək eləməlisən, amma bu işi başda ailə və xidmətdən. İnsan məsuliyyət daşıyır ailəsinin mənəviyyatına görə, məsuliyyət daşıyır. Hədisdə var, ərd yuxudan durur, ya arvat yuxudan durur, həyat yoldaşını gecə namazına, yaxud süb namazına oyadır, Allah hər ikisini bağışlayır. Nə gözəl ailədir ki, bir-birinin namaza oyatsın. Amma mehriban tərzdə, yumşaq şəkildə. Övladları ən gözəl şəkildə düz işləri görməyə istiqamətləndirsin. Yenə də rəhmətli Bəhcətdən misal çəkəcəm. Oğlu deyir ki, bunun bir adəti var idi ki, hər şeyi bizə dolayı yolundan başa salardı. Çox, birisi uşağı çox qarşıva qoyub danlamaq, nəsihət eləmək çox da yaxşı deyil. Çünki sonra sözlər adiləşir, dəyərdən düşür. Deyir, məsələn, mən atama xidmət edirdim, oğlu danışır. Ömrünün axır vaxtları idi. Mən yanında qalırdım, bir otaqda qalırdıq. İndi bu gördüm, deyəsəm, bunlar rahatdır. Mənə danışır ki, mənim bir filan alim var idi, oğlu ilə bir yerdə yaşayırdı. Bir gün oğluna dedi ki, yaxşı olar ki, pərdə çəkək. Ki, mən rahat ayağımı uzadım, rahat olum, narahat olmayım. Deyir, onun o sözündən başa düşdüm, bunu demək istəyir. Mən də səhər gəldim, dedim ki, ata, icazə verirsiniz pərdə çəkim,
ki siz rahat olasınız. Bax görün ne gözəl ailə münasibətləri. İşarədən hamı bir-birini başa düşür. Bu ondan xahişini o şəkildə deyir. O da təzədən səhəri gəlir, güya bu xahiş edir ki, ata onlar icazə verirsiniz bunu eləyə. Belə münasibətlər olan ailədən elə böyük insanlar, böyük şəxsiyyətlər çıxa bilir. Yoxsa ki, ailədə səs ki, o bunun üstünə qışqırır, bu bunun üstünə qışqırır. Bilinmir böyük kimdir, kiçik kimdir, ailənin başçısı kimdir. Nə qadın bilinir, nə kişi bilinir. Ondan çətin təqvalı uşaq çıxsın. Çətin imanlı övlad çıxsın. Ailəyə görə məsuliyyət daşıyırıq. Qərb dünyasının ən böyük, mən deyərdim, ən böyük problemlərindən biri budur ki, ailə məsuliyyəti itib. İnsan ailədən ayrılıb orada, ailədən qopub. Ailədən qopub insan. Ailə məfhumu hamısına aid eləmirəm. Yəni, qərb deyəndə birincisi, bütöv bir dünya deyil, fərqli adətlər olan xalqlar var və fərqli insanlar ola bilər. Amma sistem özü ailəyə önəm vermir. Çünki mənfəətpərəstlik üstündə qurulan dəyərlər sistemində fədakarlığa yer olmur. O qədər insan mənfəəti kef deyirlər ki, insan ailəni özünə əzab bilir. Deyir, niyə görə mən kimə görəsə öz kefimdən keçməliyəm? Ailə qurmur. Yaxud da qurursa elə belə hansısa mənfəət əsasında qurur. Hər şeyə ailənin islahatından başlamaq lazımdır. Ailədə savab tökülüb qalıb, Allah saysız hesabsız savablar verir. Ona görə bizə deyir ki, subay qalanın ibadətinin savabı evlidən azdır. Subay adam çox nimətdən çünki məhrum olub. Bir adam gec evlənirsə, indi hansısa ciddi üzrlü səbəbi yoxdursa, bu onun mənəvi boşluğundan xəbər verir. Və cəmiyyətdə gərək, şükür Allaha bizdə var, nəsihət var ki, evlən. Evlən sözünü eşidirik. Cavan olanda ailədə deyilə, bunu niyə evləndirmirsən və ya deyilə, niyə evlənmirsən? Qərbdə belə bir məfhum yoxdur, bir deyə evlən. Belə bir anlayış yoxdur, belə bir məfhum yoxdur. Evlən ki, nuraniyyət əldə eləyəsən. Bəzi adam axı bilmir nuraniyyət nədir. Deyir, o nə olan şeydir ki? Nə ehtiyac var? Bir vardı, deyir, su içəndə əylirdi, qabdan başını aşağı salıb elə bilir, suyu içirdi. Dedilər ki, suyu elə içmə, suyu qaldır başına, istəsən əylmə, suyu qaldır. Dedi, niyə? Dedi, əyləndə ağılın azalır. Dedi, ağıl o nədir? Dedilər, hə, onda sən işində ol. Sən narahat olma, necə istəyirsənsə elə də iç. Bəzi insan mənəviyyət bilmir nədir, nuraniyyət bilmir nədir. Deyib, bəs mənim keyfim, indi bizdə də dəb düşüb. Evlənir, 2-3 il uşaq olmasın, niyə hələ keyf eləyək? Rahat yaşayaq. Rahat olaq da, rahat. Uşağa bax, ana istəmir uşağa baxmaq. Bu təəssüflər olsun ki, bu mədəniyyət bizə yad mədəniyyət idi. Söhbət təkcə yad olmağından deyil, lazımsız bir mədəniyyətdir. Ana zövq almalıdır. Demirəm ki, istirahat eləməsin, gəzməyə getməsin həyat yoldaşı ilə, ailəsi ilə, öz yerində, onların hamısında ayrıca savabları var. Amma ki, bu xidmət özü, ananın fədakarlığı bizim bir millət kimi dəyərimizdir. O dindən, Qurandan, Əhl-i Beytdən gələn mədəniyyətdir. Hədisdə var ki, biz əhl-i beyti daha çox sevən ailəsinə daha çox mehriban olur. İndi bu sevgi ilə ailəyə mehribanlığın əlaqəsini özünüz tapın. Ki, necə olur ki, onları sevdiyicə ailəyə daha çox mehriban olursan.